Məclislərin birində müğənni Kərim Abbasov, həmkarları Zemfira İbrahimova və Şəbnəm Tovuzlu ilə rəqs edərkən görüntülənib. Biqaz xəbər verir ki, videonu Instagram hesabında paylaşan Kərim şərh bölümünü bağlayıb. Lakin video qısa zaman ərzində bütün Instagram səhifələrində paylaşılıb. Videoda Şəbnəm Tovuzlunun dəri şalvar geyinib, şıdırğı rəqs etməsi tənqid hədəfinə tuş gəlib. Söz gedən videonu təqdim edirik.